Azerbaycan Respublikası'nın Prezidenti, Silahlı Kuvvetlerin Ali Başkomandanı Cenab İlham Aliyev. Cenab Azerbaycan Respublikası'nın Prezidenti, Silahlı Kuvvetlerin Ali Başkomandanı, koşunlar zafer gününe hasr olunan hərbi parada düzülüb. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Salam əsker. Xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin və ölkəmizin suverenliyi, ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalan vətən övladlarının xatirəsini yad etmək üçün sükut elan edilir. Əziz hərbçilər, mən sizi və bütün Azərbaycan xalqını zəfər günü münasibətilə təbrik edirəm. Bu böyük tarixi hadisə Azərbaycan xalqının çox əsrlik tarixində buna bənzər parlaq qələbə olmamışdır. Şuşa əməliyyatı, bütün digər 44 gün ərzində apardığımız hərbi əməliyyatlar hərbçilərimizin şücaəti bir qəhrəmanlıq dastanıdır. 44 gün ərzində döyüş meydanında düşməni məğlub edərək, şəhər və kəndlərimizi azad edərək Azərbaycan əskər və zabiti əsl qəhrəmanlıq göstərmişdir.